Dərbənddən salamlar. Coney Island New Yorkun, hətta deyərdim Amerikanın ən məşhur, ən tanınmış və eləcə də ən köhnə, hətta qədim deyə biləcəyimiz yaşdakı əyləncə məkanlarından birisidir. Atlantik sahilində yerləşir. Bu deməkdir ki, bura həm də plajdır. Amma sadəcə plaj deyil, ilin bütün fəsillərində bura əyləncənin düz mərkəzi olur. Yaşı 100-dən çox olan restoranları ilə, gecə klubları və diskotekaları ilə birlikdə çox yaxınında yerləşən Brighton Beach-dən fərqli olaraq bura qara dərililərin məskənidir və eləcə də Amerikanların və eləcə də turistlərin, amma bunların hamısı bir tərəfə Coney Island, həm də bu arxamda gördüyünüz ən məşhur Wonderville ilə daxil olmaq üzrə nəhəng atraksiyonu ilə məşhurdur. O atraksiyon ki, onu Hollywooddakı onlarla filmin çəkiliş səhnələrinə şahidlik eləyib. Biz bugün də bu atraksiyonun içərisinə bura qədər gəlməyimizə rəğmən girə bilmirik. Ona görə ki, növbəti Hollywood səviyyəsində filmlərdən birisi çəkilir böyük ehtimalla ki, bütöv karuseli bağlayıblar və ətraf hər tərəf çəkiliş maşınları ilə doludur. İşin maraqlı tərəfi bilirsiniz nədir? Bugün bizi bura, bu kinoları ilə məşhur olan yerə gətirən səbəb də yenə bir kino çəkənlə bağlıdır. Bəli, bizim oradakı kino çəkənlər artıq Amerikaya, Coney Island-a, New York-a qədər gəlib çıxıblar. Bu dəhşətli formada uzun çəkə bilər. Maraqlı olar bir özümü bu sahədə sınayım. Don Marlioni çəkdi, bitirdik. Hollywooddakı onlarla filmin çəkiliş səhnələrinə şahidlik eləyib. Biz bəzi standartları pozmuşduq. Kino çəkənlər artıq Amerikaya gəlib çıxıblar. Mən Los Angeles-dan sonra qayıdacaqdım Azərbaycana. Gəldi, gəzdi, bəsdi, qayıdırım. Bunlar hamısı sulu boyadır. Broşurlara çap eləmişəm, buklətlər düzəldirdim ki, Azərbaycanı tanısınlar. O qədər satış var ki, hal-hazırda. Burada Azərbaycanın da çoxdur. Çox rəssamlar yetişib Kəngərdinəsindən. Başqalarının təsəffür edə bilməyəcəyi maraqlı şeylər var burada. Hamısı Amerika gündəliyində. Rocky başlayanda bizdə Lənkəranda işıqlar sönürdü. Bizdə 6-cı liniya var idi. Biz Lənkəranda yaşamışıq da, orada işıq sönürdü. Bəzi adamlar evlərinə 4-də çəkmişdilər falan, belə qəribə rəqəmli liniyalar vardı. Bizdə işıq sönəndə kino başlayırdı. O bilirsiniz də, o vaxtı Columbia Pictures olanda, nəsə New Line Cinemas olanda, Miramax olanda biz o loqoların şəkillərindən bildik ki, nəsə keyfiyyətli bir kino başlayır. Çünki o vaxtdan ancaq Hollywood çox keyfiyyət çəkirdi. Bu loqolar gələndə ilk duam olurdu ki, "Lağı canımdan alma bu kinoya baxım da. Mənim ömrümdən biraz azaldı, amma işıq sönməsin." Kimə bu kinoya baxa bilib? İnanılmaz, yəni arzuydu ki, o filmin sonuna kimi baxa. Çünki filmlərin ortasında işıq sönürdü və biz çox pis olurduq. İnanılmaz pis olurduq. Əlbəttə ki, Sylvester Stallone olub o vaxtı. Van Damme olub. Bu standart deyil, bu dəyişməz bir şeydir. Van Damme olub, Jackie Chan olub. Yəni, çox, yəni, mən açıq deyim ki, mən Steven Seagal'ı daha çox sevmişəm, nəinki Van Damme. Bakı bizim üçün o vaxtı Hollywood idi. Yəni, Lənkərandan Hollywood'a gedirdim, Bakıya gedirdim. Yəni, həqiqətən belə idi. Sonra Bakıya çatanda başa düşdüm, Bakı bir şey deyil. Mən, çünki yəni, Bakı da Lənkəran kimi yer idi. Sadəcə bir metrosu vardı, fərqi bundaydı. Bakıda olanda mən təsəffür eləmirdim. Mən ümumiyyətlə kino çəkə bilərəm, mən nəsə çəkə bilərəm. Amma fikirləşirdim ki, mən mütləq ssenari verə bilərəm, mövzu verə bilərəm ki, onu kimsə çəksin. Ssenariləri qısa-qısa özüm çəkməyə başladım. Artıq sosial mövzulardan başqa, mənə ilk kommersiya sifarişi gələndə mən gördüm ki, burada pul qazanmaq tərəfləri də var. Hansı ki, burada artıq daha böyük kütləyə xitab edə bilirsən, daha böyük kütləyə mesaj verə bilirsən. Və bu mənim üçün çox filmimdə var, huge opportunity, filmdə bu söz var. Bu çox böyük şans idi ki, mən böyük və həddindən artıq çox insana xitab edə biləcək şansı əldə edirəm. Deməli, Don Marlioni çəkdi, bitirdik. Don Marlioni bitirəndən sonra təqdimat oldu, əsə hər kəs gəldi falan. O ərəfələrində də müəyyən problemlər baş verdi. Ssenari biraz dövlət nəzərdən yüngülvari şeylər vardı, amma based on true story, yəni hər şey yəni olmuşdu, yəni baş vermişdi. Real hadisələrdən çəkmişdi, Noxanı hadisələrindən. Biraz
ssenarini dəyişmək zorunda qaldıq, dəyişdik. Gördük ki, yəni istədiyin şeyi istədiyin kimi dəyişməlisən, ssenari deməyən dəyişiklik eləməlisən, sonra sonluqda yenə də dəyişiklik eləməlisən, yenə də biraz komediya qatmalısan, yəni nəsə belə-belə. Film bitəndə biz istədiyimiz şeyi ala bilməmişdik. Yəni əslində kənardan insanlara xoş görünə bilər, insanlar deyir, qəşəng rənglər, əla, yaxşı vuruşlar falan. Amma hədəf bu deyil axı, hədəf tamam başqadır. Yəni biz başqa film çəkmək istəyirik. Filmin təqdimatı da yaxşı keçdi. Yəni insanlar çox uydu, gəlmişdilər. Yəni həqiqətən deputatdan ilahiyyatçı kimi hər növ adam var. Da bizdə prezident administrasiyasının biri var, adını çəkə bilmərəm. O məyədir ki, deyir çox qəribədir. Bu yaxın baxıram, yəni ölkənin yəni tamam başqa kateqoriyasından bax bütün insanlar nə tər yığmışsınız bura. Həqiqətən xüsusi planla yığmamışdıq. İnsanlar özləri dəvətnamələr istəyirdilər. Bizə dəvətnamə vermişdi. Çünki maraq vardı. Fərqli bir tərzdə film görmüşdülər. Biz özümüz də sevinirdik ki, deməli, elbəki bir həftə içində yarım milyondan çox trailerə baxış oldu deyə. Biz dedik ki, bu Azərbaycan kinoteatralarında standart var. Yəni 300 mini keçdirsə, deməli sənin kinon uğurludur və kassası yaxşı olacaq. Uğurlu olacaq. Deməli, biz 300 min yox, 500 min, 500 nə qədərsə min baxış oldu, hətta 600 mini keç atmışdı. Və biz artıq kassa uğuruna əmin idi. Amma kinoteatra çıxdı, təqdimatın özündə bəzi adamlardan bəzi şeylər eşitdim. Bu qızıq yaradan bir şeylər eşitdim. O səbəblər nə idi? Çünki standart deyildi. Biz bəzi standartları pozmuşduq. Yəni axı illərlə standart çəkilən kino strukturları var. Biz o strukturanı biraz pozmuşduq. Biraz tamam başqa. Yəni İngiltərə kinematografiyasına yaxşı yaxın bir şey çəkmişdik. Bizim kinoteatra çıxandan sonra baxışların az olduğunu hiss etdik və sonra kinoteatrdan çox test şərtləri bunun. Və hətta kinomuzun təqdimatı günü təxminən biri artıq var idi, 3 dənə film sifarişi gəldi. Şirkətlərin əslində adlarını çəkmək istəyərdim, laf belə şey olsun. Sadəcə bəlkə istəməyəcəklər deyə, ona görə 3-4 dənə sifariş var idi bizdə artıq. Hələ biri öncədən var idi, hələ biri də o ərəfələrdə var idi, tamam birini televiziyalardan birinə istəmişdilər. Və 4 dənə sifarişin içərisində demək olar ki, praktik olaraq hamısı janr olaraq komediyadır. Komediya deyildi ki, əvvəl onlar komediya planlaşdırmırdı da xüsusi. Sonra kinonun uğurunu görəndən sonra hər kəs mövzunu dəyişmək zorunda qaldı. Məsələn, aprel döyüşlərdən film istəyən var idi. Adam özü də yəni inanılmaz vətənpərvər birisidir. Adamla görüşmüşük, hər şey danışmışıq, o qorxdu. Çünki ölkədə gördük ki, adamlar yəni döyüşə, davaya, belə şeylərə baxmırlar da. Adamlar gülmək istəyirlər və standart insanlar var, yəni onları oynatmalısan. Artıq adamlar, müəyyən adamlar var ki, ancaq onlara baxırlar. Bütün Azərbaycanda kinoteatra gedən kütlə, 100-150 min təqribən civarında olan kütlə yalnız komediyaya və məlum adamlara baxır. Onları bəlkə özünüz də bilirsiniz, yəni adlarını çəkməyə zorunda deyiləm, onsuz da düşmənim bəziləri ilə. İstəmirəm düşmənçiliyi çox olsun. Yəni biz o standartlarda eləmədik, özünüz gördünüz, tamam fərqli adamlardır falandır və bizdən işləmək istəyən, aprel döyüşlərində proyekt işləmək istəyən adam da artıq gördüm ki, bu qorxa-qorxa danışır və mən bilirdim ki, o olmayacaq bu proyekt. Biri gəlib, hündür hasar tikir, dənizin mənzərəsini bağlayır, o birisi villa tikir, biri gəlib bazar açır. Bu torpaqlar, Noxanı sakinlərinin torpaqlarıdır. Sənə satdıq torpaq yoxdur burada, qədiş. Ölkənin, dövlətin mənafeyini qoruya biləcək bütün gücümdən hər şey eləmişəm. 2008-ci ildə Amerikaya gələndə Azərbaycan haqqında özüm evdə printerdən broşurlar çap eləmişəm. Buklətlər düzəldirdim ki, Azərbaycanı tanısınlar. Amerikada, Fransada, Braziliyada. Demək olar ki, 20-dən çox ölkədə biz bu işləri görmüşük könüllü şəkildə. Heç kim bizə bunu eləməyib falan. Yəni mən həqiqətən də yəni Azərbaycanla bağlı inanılmaz həssaslığım var. Hətta şirkətimin adı Black Garden-dır. Yəni Qarabağ. Yəni artıq neçə ildir? Yəni bu adda fəaliyyət göstərirəm. Burada da Black Garden kimi qeydiyyatdan keçmişik. Hədələr olur, yüngül hədələr olur. O hədələrin sonra altında başqa adamların üzərində təcrübə olunmuş şeyləri görürsən və bu çox bəsit formada, yəni 200-2 səviyyəsindədir ki, bilirsən ki, sabah bu eyni şey sənə təkrarlanacaq. Hər şey sığortada saxlamaq lazımdır. Mən riskə gedə bilməzdim. Amma elə ən yaxşı variant elə burada biz sakit şəkildə davam edirik. Çünki bizim komandamızda hamısı buradadır. Başqa insanlar da var, kömək eləmək istəyirlər. Burada başqa mənim Los Angeles'da Royal yaşayır, dostum yaşayır. O da bu işlərlə məşğuldur, filmmakerdir. O da çəkir, o da
daha çox əsasən də Azərbaycanda da sırf maşın videoları çəkirdi. Bu dəqiqə Ferrari Wilson işləyir. Yəni normaldır. Onda ki mən burada yəni artıq dostlarım var idi ki, hansı ki biz gücümüzü bu günləri məsəl üçün mən film çəkmək istəyirəm. Mən zəng eləyirəm ki, Los Angeles-da Royal mənə bir dənə yer tap. Royal da orada film akademiyasından uşaqlarla falanla danışıb prodüserlik eləyə bilirlər. Mənim burada yəni Çexasə zəng eləyə bilirəm ki, Elşə mənə falan şey elə. Mənim artıq burada demək olar ki, o həmin əlaqələrim var. Ki xüsusi mütləq Azərbaycanda olmalıyam deyə şərt də yoxdur. Həm də burada təhsilimizi davam edə bilərik. Brooklyn College-də film department var. İndi inşallah sentyabr-oktyabr aylarının orada başlayırıq dərslərə. Bundan qabaq başqa bir illik sırf kurs keçmişəm. Friends in Film, kino təşkilatçılığı kursu falan. Bir də nəzərə alın ki, Amerika kino ölkəsidir. Bu çox önəmli məsələdir. Mənim üçün ən fenomenal məsələdir. Amerika kino və burada rəqabət olduqca çətindir. Mən bunu sevirəm. Bir kino səhnəsi olmaz. Bizim də kameramızı, ştativimizi görüb biraz türklər demiş huylandılar. Amma huylanacaq bir şey yoxdur. Çox həyəcanlıdır kino işi. Çox maraqlı işdir. Dünyanın harasında görürsən gör. Amma önəmli olan bir sizdəndir. Önəmli olan o kinonu çəkərkən yaşadığın, olduğun mühitdə sənə şəraitin yaradılmasıdır. Ki bir çox sahələrdə olduğu üzrə kino sahəsində də istədiklərini Azərbaycanda reallaşdıra bilməyən insanlardan ötürü Amerika və xüsusilə New York möhtəşəm bir material və imkanlar və münbit şəraitin olduğu bir yerdir ki, bu haqda danışacaq. Biz New Yorku niyə seçdik? New Yorkun özünə məxsus müxtəlif üstünlükləri var. Burada ilk başlayan şirkətlər daha tez sürətlə inkişaf edə bilirlər. Biz ilk başlayan şirkət olaraq burada çox ucuz işçi qüvvələri tapa bilərdik. Aktyor staffı tapa bilərdik, production assistantlar, yəni köməkçilər tapa bilərdik. Yəni fərqli-fərqli bizdə axı bir operator çəkirsə, bunun backstage də videoqrafisi var. Bunun da backstage bunu başqa ştatlara çapmaq çətindir. Kaliforniyada kimə yaxınlaşsan öz aləmində Hollywoodda yaşayırdı. Əslində Hollywood nədir? Bir yerin adıdır Hollywood. Mən də yalandan yaşaya bilərdim orada. Burada verirəm 2000, orada da 2000 verib bir yerdə qalacaqdım və deyəcəyəm ki, Bayram Velmar Azərbaycanlı rejissor Hollywoodda filmlər çəkir. Bu şeylər hamısı pafusdur. Mənə real şey lazımdır. Mənə nağd və konkret şeylər lazımdır. Amerika ilə deyil ki, burada gələsən feature film, böyük film çəkəsən və bu sənin üçün rahat olsun. Böyük film üçün indi hal-hazırda bir dənə short film çəkirik. Bir məkan üçün 10 min dollardan çox mən 2 günə pul verməliyəm. Onun sığortalarına görə, məkana görə, texnikanın insurancına görə, orada təkcə equipmentlər də deyil, insanların hamısı. Bir də yumruq vurursan, ona yumruq bəlkə deyə bilər, zədələnə bilər, mütləq onun insurans olmalıdır. Yumruq vurursansa, yumruq vurmaq üçün stand koordinator olmalıdır. O, orada sizə rəy bildirməlidir. Orada yəni responsibility assessment deyilən bir şey var. Burada variant yoxdur. O qədər adam gəl əslində 300, 400, 500 bu qədər görürsən ki, aha mən öldüm, mən hələ kinoya başlamamışam. 15 min dollar pul çıxıb. Azərbaycanda 15 min dollara cəmaat kino çəkir, kino teatrası da verir. Yəni durum belədir. Yəni 15 min dollar manata vuranda 25 min manat olur. Sayaram mən 25 min manata nə qədər kino çəkə bilər bizdə. New Yorkun bir dənə özəlliyi var ki, məsəl üçün mənim döyüşçülərim pulsuzdur. O heç vaxtı mən Los Angeles-da yaxınlaş deyəcək ki, mən Van Damme-ın cavanlığında Van Damme-la bir yerdə döyüşmüşəm, mənim qiymətim falan qədərdir. Heç vaxtı Van Damme-ı görmüyüb də məsəl üçün. Orada biraz adamlar özlərini artıq qiymətlər. Burada New York-a gələnlər hamısı eyni məqsədli insanlardır praktik olaraq. Görüşdüyüm məsəl üçün Alexi adlı biri var, Ukraynlıdır. O çalışır ki, o professional döyüşçü olsun. Peşəkar da döyüşçüdür. Ukraynada, Rusiyada filmlərə çəkilib, amma Amerikaya gəlib özünü tapmaq üçün o da çalışır, vuruşur. Bizi tapdı. Burada hazırda bir Robert Goldman adlı birisi var. Çox məşhur prodüserdir. Bəlkə eşitmisiniz. Mr. Olympia yarışları. Mr. Olympia Arnold Schwarzenegger vaxtı iştirak etdiyi ilk. Mr. Olympia'nın bu adam general manager-dir. Yəni bunun əsas rəhbəridir. Və o tədbirlərin bütün prodüserlik işlərini bu görür. Həmin Robert Goldman'ın özü də əvvəllər köhnə action döyüş filmlərinə çəkilmiş aktyordur. İndi hal-hazırda Amerikada idman qidaları sektorunda çox hegemon adamlardan biridir. Adamlar onun prodüseruna məni tanış elədilər. Alınla. Alın mənə söz verdi ki, sənin çəkdiyin filmi mən Las Vegas'da 3500-dən çox prodüsera göstərəcəm. Sənin keyfiyyətin var, amma mən Azərbaycanda kino istəmirəm. Mən deyim, məndə hazırda döyüşlər var, falan film var. Dedi, hamısı Azərbaycan, orada başqa da dildə danışırlar. Yəni ki, rəsmən də I don't care. Yəni mənə maraqlı deyil. Mən şoka düşdüm. Axı burada döyüşlər döyüşün bir dili yoxdur. Dedi, yox, bunun background-da Azərbaycan danışıq var, falan var. Ona görə burada çək və ingilis dilində olsun. Biz burada çox həvəsyanlı ki, bir Azərbaycanlıların burada immiqrasiya həyatında necə Azərbaycan gəlirlər bura, miqrant olaraq burada həyatları necə gedir?
nə iş görürlər, çətinlikləri nə. Çünki burada Uber sürücüsündən tutmuş, pizza daşıyanından tutmuş, yəni çox yüksək vəzifələrdə, yəni banklarda işləyən, məsəl üçün Bank of America-da bizim işi görən asistant azərbaycanlıdır. Yəni sırf təmiz azərbaycanlı deyil, yarı azərbaycanlıdır. Azərbaycanda da danışa bilir. Amma başqa ştatlarda sən heç elə şey görməyəsən də bir azərbaycanlı. New Yorkda çoxdur belə adamlar. Bilirsiniz də Brighton yəhudi azərbaycanlılar daha çoxdur orada. Mən orada fərqli-fərqli bankından tutmuş construction kimi mən adamlar gördüm və onlar öz həyatlarını danışırdılar. Təbii ki, mən onları danışdırırdım. Söhbətdə üçün ora fıradım, bura fıradım ki, bir ssenari düzəldək bunlardan. Və məndə bir ideya əmələ gəldi ki, burada azərbaycanlıların həyatından biraz komik bir hadisə çəkək, içində drama olsun. Niyə komediya? Çünki biraz komik xüsusiyyətli hadisələr çoxdur. Yəni, ətrafa sağa-sola fırlananda gülə biləcəyin çox şey var. Amma biz bunu gülmək hədəfində çəkmirik. Burada düşündürücü komediyadan söhbət gedir. Sadəcə komediya şitlik məqsədi gütmür burada. Misal üçün, Azərbaycandan təzə gələn adamlar, adi bir halı deyirəm, Azərbaycan təzə gələn adamdır. Buradakı pulu hələ bir iki ildir manata vuraraq hesablayır. Bax, mənə o pulu burada xərc edir. Onu manata vuraraq hesablayır və özünü xoşbəxt hiss edir. Misal üçün, 1000 dolara qazananda fikirləşir ki, 1700 manat pulu var. Və bu prinsipdən də tutalım ki, saatində tutalım Uber-də işləyirsə əgər, 20 dollar, 25 dollar saata qazanacaqsa, 25 dollara vurur Azərbaycan manatını 40 manat, fikirləşir ki, mən 1 saat əgər işləməsəm, harasa getsəm, 40 manat itirmiş olaram və o heç yerə getmir, hətta tualetdə də getmir. Mən Azərbaycanı tanıyıram, onlar oğrudurlar, çox maraqlı oğrulardılar. Maraqlı oğurluğuna məşğuldur. Kinodur onların oğurluqları. İndi deportasiya ediblər onu. Gəlmək istəyir. Meksikadan gəlmək istəyir. Meksikadadır. Adamın green kartı da vardı, sənəd də vardı. Bir dəfə aldılar, təzən bir dəfə evləndi, nə bilim uşaq oldu, təzən belə anormal bir həyatı var. Çox maraqlı insandır. Azərbaycanlıdan kimsə ölərsə, mütləq pul tapar, onu göndərər Azərbaycana. Bütün bu işləri görür, amma oğrudur. İnanılmaz əyləncəli bir oğrudur. Adam oğru olmaq istəyir onu görəndə. Zəng edirsə ona, o sənin problemini həll edir. Sən maşın almışam. Deyir, 2 dəqiqə dealer plate üzərində sənin üçün maşınına qoyur, sür, izi pəstdən keçirsən, tollardan keçirsən, pullu yoldan pul yazmır, zədə eləmir. Yəni, adam yəni trik işlər görürlər, nə bilim, polisə ondan tiketlərə reportlar yazırlar, pulsuzlaşdırırlar, həm inanılmaz şeylər edirlər, yaxşı pul qazanırlar. Bir ara eBay-in tırlarını tuturlar, uğrayırlar, onlar maşını saxlayırlar, tuvalətə gedəndə girirlər, tırı aparırlar. Gördüm zəng edir ki, mənə kamera istəyirsən, nə bilim, 500 dollara kamera satıram, 20 min dollara kamera, 500 dollara necə satılırsa? Sonra bilmişəm ki, tır götürüblər və tırın içində yəni nə varsa texnikanı ucuz qiymətə satırlar. Yəni çox maraqlı azərbaycanlılar var. Mühacirət çətindir. Mühacirətdən söz düşəndə insanlar bunu iki cür dəyərləndirirlər. Məsələn, Amerikaya gəlmək. Bəziləri üçün bu xəyaldır. Xəyalların üstündə də xəyaldır, buludların üzərində də bir xəyaldır. Bəziləri üçün isə tamamilə gərəksiz bir hadisədir yəni. Ona görə mühacirəti hər iki istiqamətdə müsbət və mənfi olmaq üzrə ən uclarda dəyərləndirən insanlar var. İkisi də keçərlidir. Baxır kim hansı yolla gedir və kimin adaptasiya müddəti hansı formada baş verir və nəticədə məmləkəti, məkanı dəyişdirdikdən sonra kim özünü necə reallaşdırmağı bacarır. Amma bir gerçək var, bunu təcrübədən görürəm. Buradakı izlənimlər, buradakı müşahidələr də onu deməyə əsas verir ki, əgər sizin yaxşı sənətkarlıq qabiliyyətiniz varsa, əgər siz sənətkarsınızsa və özünüzü, işinizi çox yaxşı bilirsinizsə, üstəlik onu bazarlama qabiliyyətiniz varsa, o zaman Amerikaya gəlmək sizin üçün heç bir şey ifadə etmir. Məmləkət yer dəyişmək sizin üçün heç bir şey ifadə etmir. Tam əksinə, burada daha öncəki potensialınızdan daha artıq şeyləri kəşf eləyib və gözlədiyinizdən də artıq bir şəkildə özünüzü reallaşdırmağa başlayırsınız. Könüldə olduğu kimi. Bura gələndə ilkin olaraq hələ ki bilmirdim necə özümü tapım, hara gedim, necə eləyim. Mən bir Ukrayn qızla tanış oldum. O da rəssamlığa başlamaq istəyirdi, belə bir həvəsi var idi. Mən onunla dostluq eləyib, biz qaleriyalara getdik, mən orada rəsimlər verirdim qaleriyalara. Sonra araşdıra-araşdıra onlayn satışla məşğul olmağa başladım. Sonra həmin qaleriyalardan, Texasda yerləşən qaleriyalardan mənə məktub
maili göndərdilər ki, biz yenə də sizin işlər hər ay satıldığı üçün, yəni mütəmadi sizin işlərə ehtiyac olduğu üçün biz istəyirik sizlə əməkdaşlıq bağlayaq. Siz işlərinizdən göndərin bizə, biz burada satışını eləyək belə. Artıq bir neçə qalereyalar var ki, onlarla da çalışıram. Həm onlayn üzərindən satış eləyirəm, yağlı boya, sulu boya, həm qalereyalarla çalışıram. Açıqını desəm ki, hal-hazırda sırf yaradıcı tərəfi ilə məşğul olmağa bir az vaxtım məhduddur. Çünki mənim qabaqda çox böyük planlarım var və bu planları həyata keçirmək üçün maddi güc yığmağım lazımdır. Buna görə də hal-hazırda bu tərəfdən məşğulam, işçilər ayırmışam özümə, işçilərim var. Mənə dəstəkçi, asistan, rəssamlardır hamısı. Onlar mənə kömək edirlər və bir çünki tək çatdıra bilmərəm bu qədər işi, həm qalereyalarla çalışmaq, həm artıq Google-da öz saytım üzərindən də satışlar eləməyə başlamışam, reklama qoymuşam. Və bunların hamısı tək mümkün deyil, inanılmaz vaxtım yoxdur. Yəni, belə deyim, Azərbaycanda çox bekar vaxtlarım olurdu. Yəni, qalereyalar, Mesirskoyda ancaq rəsim çəkirsən, qalereyaya qoyursan, satılmağın gözləyirsən, burada hələ deyil. Burada o qədər satış var ki, hal-hazırda. Yəni, mən bilmirəm ki, necə çatdırım. Mənim o qədər layihəm var ki, mən bilirəm, o qədər pul qazana bilərəm ki, həmin layihələrdən. Sadəcə mənim vaxtım yox. Çünki artıq bu birisi tərəfdən həm maddi olaraq, həm maraq olaraq o qədər diqqət alıram ki, tək başına çatdırmıram. Hal-hazırda 4-5 işçi var, onlarla belə hal-hazırda çatdırmıram. Bir neçə ilə planımda bu var ki, qalereya açmaq, bu planlara görə çox dayanmadan işləməliyəm ki, hal-hazırda çox güclüyəm, çox özümü güclü hiss eləyirəm. Buna həm belə deyim, buradakı cəmiyyət buna imkan verir ki, mən özümü belə hiss eləyim. Bizim nəslimizdə çox rəssamlar yetişib Kəngərli nəslindən və düşünürəm ki, mənə də genetik keçmiş bir istedaddır. Hər dəfə buralara gələndə təkrar-təkrar deməkdən yorulmuram. Sözün həqiqi mənasında sanki Nyu-Yorkda və Amerikada yox, Sovetski Soyuzdasan. Siqnal səsində Amerikanın başqa yerlərində buradakı qədər eşidə bilməzsiniz. Amma ki, bir görüşümüzün daha sonuna gəldik. Elmar və Könül Amerikaya ən yeni köç etmiş azərbaycanlılar olaraq onlarla söhbət elədik. Amma sadəcə onlar deyil, siz hörmətli Amerika gündəliyi izləyiciləri, əgər Amerikadakı iş, təhsil, yaşam, kariyera və s. mövzularla bağlı suallarınız varsa, onlara cavab bilmək istəyirsinizsə, öyrənmək istədiklərinizi buradakı real qəhrəmanların dilindən eşidib, gəlməzdən əvvəl də təcrübə toplamış olmaq istəyirsinizsə, kanalımıza dəstək olun. Ekranda gördüyünüz ünvan vasitəsilə kanalımıza dəstək olmaqla Amerikadakı həyat və həyat təcrübəsi real qəhrəmanların öz təqdimatında qarşınızda olacaq. Hələlik!